Türkiye'nin İstanbul şəhərində silahlı insident baş verib. Xəbər verilir ki, hadisə Sarıyer rayonunda yerləşən ticaret mərkəzinin kafesində qeydə alınıb. Atışma nəticəsində azı 6 nəfər yaralanıb. Məlumata görə, kafedə iki qrup arasında mübahisə yaranıb. Tərəflərin söz dueli atışma ilə nəticələnib. Silahlı insident zamanı 4-ü Azərbaycan, 1-i İran vətəndaşı olmaqla 6 nəfər xəsarət alıb. Yaralılar yaxındakı xəstəxanalara çatdırılıb. Onlardan bir neçəsinin vəziyyətinin ağır olduğu bildirilir. Cinayətin hansı səbəbdən baş verməsi barədə hələlik açıqlama verilməyib. Hazırda polis faktla əlaqədar araşdırma aparır. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.